Videoya keçməzdən əbə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın. Haber verdiğimiz kimi bugün Türkiye Prezident Recep Tayyip Erdoğan'ın sədirliyiyle Ali Hərbi Şuranın iclası keçirilib. Axar Az haber verir ki, müzakirələr bağlı qapılar arxasında bir saata yaxın devam edib. Lakin iclasda diqqət çəkən məqamın Türkiye liderinin masasındaki qələmlərin Azərbaycanın dövlət bayrağının rəngində olmasıdır. Bundan başqa Rusiya sülh məramlılarının komandanı Volkovun Qarabağdakı etnik ermənilərlə görüşündə Azərbaycan bayrağının masada qoyulması müharibədən sonra ilk hadisədir. İndiyə qədər sülh məramlılar separatçıların qondarma bayrağı ilə poz verirdilər. Ermənilərlə görüşdə Azərbaycan bayrağının olması həm də onlarda separatçı rejimin gələcəyinin olmadığı fikrinin formalaşması baxımından əhəmiyyətlidir. Rusların bunu sevdikləri yaxud istədikləri üçün etmədiyi də bəllidir. Son əməliyyatdan sonra Bakının sülh məramlılar qarşısında tələblərindən biri də bu ola bilər. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.